Uşaqlar, biz bir işin ötəsindən gəldik. İndi yeni missiyamız var. Bu dəfə daha çox çalışmaq lazımdır. Zarafat deyil, çətin olacaq, amma sizə güvənirəm. Qorxulu heç nə yoxdur. Məncə daha da maraqlı olacaq. Arada bəlkə güldüyü də. Nə bilmək olar? Hər halda pis olmaz. Hazırsınız? Hazırıq. Biz hazırıq. Sevdiğiniz aktörler indi yeni serialda. Tezlikle Palata 106'da görüşeceğiz.